Azərbaycan ordusunun bölmələri noyabrın 20-sində Ağdam rayonuna daxil olub. Azərbaycan Respublikasının Prezidenti, Ermənistan Respublikasının Baş Naziri və Rusiya Federasiyasının Prezidentinin imzaladığı 3 tərəfli bəyanata əsasən Azərbaycan ordusunun bölmələri noyabrın 20-sində Ağdam rayonuna daxil olub. Üzümə bax, üzümə. Ay maşallah. O vaxtdan qalan dini ərəb əlifbasına yazılmış yazılı hələ də qalır. Sən necə səfirsən? Çıxırək. Prime Time'ın YouTube kanalını izləyən xəbəri anında və doğru ünvanda əldə etmək üçün kanalımıza abunə olub videolarımızı bəyənin.